Seferzade Mirəli Mir Hafizoğlu. Yarın ki onların nə qərar versə, onların dediyi olacaq. Biz də əlləşib vuruşuruq ki, haqq ədalət yerini tapsın. Əlbəttə ki, atamın buraxılmağını istəyirəm. Yəni haqqıcı yerini tapsın. Keçən il sentyabrda saxlamışdılar atamı, atam ölkədən çıxış edərkən. Yox, ölkədən çıxış edərkən saxlamışdılar. Ondan sonra bir il idi evdə idi. Ölkədən qırağa buraxmırdılar. Sonradan gəldilər evi. DTX-ın məşqdaşları evdən götürdülər, apardılar. Dövlətə xəyanət, bir dənə dövlət arasında nifaq salmaq. Əliyev Əli ağa əziz oğlu, Bakı şəhər sakini. Üçüncü dəfədir, dördüncü dəfədir gəlirik də. Birinci dəfə biz bu məhkəməyə gələndə o tanışlıq oldu da. Burada biz də iştirak elədik. Deməli, bu adam vəkildə danışdı. Bu adamda bir qram, nətər deyim sizə, günah olmuyor da. Bunun heç bir günahı olmamıyor, bunu tutublar. Bu birinci belə bir şey var ki, insan birinci gərək o onun cinayəti məlum olmalıdır ki, ondan sonra bu adam ona qarşı nəsə bir həbs cəza tədbiri görülməlidir. Amma bunlar isə bunu heç günaha olmuyor onlara, sübutu olmuyor onlara. Bunu DTX əməkdaşları gəlib bunu aparıblar, tutub aparıblar DTX-nın tədris xanasına. Neçə aydır orada qaldı. Ondan sonra onu gətiriblər bu 6 nömrəli silah kolonyasına, oradadır, hal-hazırda oradadır. İndi bizə dedilər ki, sentyabrın 5-i məhkəmə olacaq, açıq olacaq. İndi biz yenə də gəlmişik bura, bizə dedilər ki, bəs qapalı olacaq da. İndi biz də bütün narahatıq da, bu adamın günahı olmaya, nətər ola bilər ki, bunu cinayəti bunun boyunda güclə qoyurlar ki, bu İrana işləyir. Bu adam ziyalı adam olub. Bakı Dövlət Universitetini fərqlənmə ilə tutarıb, Ərəb Fars dilini. Bu, burada iş, özünə iş tapa bilmədiyi günə Rusiyada, Rusiya vətəndaşıdır, Rusiyada yaşayır, orada işləyir. Hərdən gəlir öz evinə, 2 ildən bir, 3 ildən bir gəlir evinə, ailəsinə, qonma qarabəsinə dəyib gedir. O, Azərbaycan onun heç bir əlaqəsi yoxdur. İndi belə bir şəxsi gətiriblər, salıblar bura, deyirlər ki, siz İran üçün işləyirsiniz, İran agentisiniz. Amma bu fakt, bunun heç bir sübut da yoxdur, heç bir dəlil də yoxdur ki, bu adam bu işləri görübdür. İndi biz də xahiş edirik, bir media nümayəndəsi kimi sizdən xahiş edirik ki, bu yayımlayasınız bunu. Bir qərar elə bir ki, bizim Azərbaycan hökuməti bir qərar qəbul eləsin ki, bu adamın günahı olmamına, bunu neçə aydır başqa, bir ilə yaxındır bu adam burada tədrisxanada yatır da. Xahiş edirik. Dövlət başçısından da, bu aidət orqanlardan da xahiş edirik ki, qərarı düzgün qərar versinlər. Bu işə dəqiq baxılsın, bu adamı buraxsınlar da. Bunun günahı yoxdur. Mən onu 100% bilirəm ki, bu adamın günahı yoxdur. Əgər bunun günahı olsaydı, bunu çoxdan bununla tutulanları hamısını tutub iş kəsiblər. Bunun günahı olmamaya hər gün bir bahana gətirirlər, bir dəfə belə deyirlər, bir dəfə elə deyirlər. Belə olmaz da, insanlara, Azərbaycan vətəndaşı hamımız, insanları bu cürə, bu insanlarla rəftar eləmək olmaz. Xahiş edirəm, dövlət başçısından da xahiş edirəm, aidət orqanlardan da, dövlət Bakı şəhər, Azərbaycan Respublikasının prokurorundan, Daxili İşlər Nazirindən, DTX-nın sədrindən, hamından xahiş edirəm ki, bu işi xətm eləsinlər, tezliklə bu məsələ müsbət həll olunsun. Həm Rusiya vətəndaşıdır, həm Azərbaycan vətəndaşı, ikili vətəndaşıdır. Bəs siz bununla bağlı Rusiya səfirliyə müraciət etmişsiniz? Xeyr, eləməmişik biz. Bir müraciət hələ gözləyirik burada, görək bunlar qərarı nə olur. Ondan sonra biz bir qərara gələrik. Mən inanıram ki, ümidvaram ki, bu məsələ müsbət həll olunacaq inşallah. Allahın köməyi ilə. Bu adam düz yoldadır. Bu adam öz Allahın yolunu tutub, xeyirxah bir insan olub. Onun insanlara dəyən xeyri, əgər mən saysam, saysız sayıb qutarmaq olmaz. Nə imkanı olur, nə gücü satıb, əlindən gələni eləyib, imkansızlara, kasıblara əl tutub, sonra xəstələrə əl tutub. Bu belə bir şəxs olubdur. Cibində olan bir manat pulu da olsa, onu da kiməsə verəcək ki, yəni o öz işini gedib həll eləsin. Yəni, yenə də xahiş edirik, yəni bu iş müsbət həll olunsun. Bütün
Azərbaycan xalqına da mən müraciət edirəm ki, bu işə elə bir ki, hamısı müsbət yanaşsınlar, öz rəyini bildirsinlər. Yalancadan o şahidlər yazırlar, oradakı şahidlər var, nə bilim kim var. Heç bir şahidzad yoxdur, heç bir söhbət yoxdur ortalıqda. Elə 12.000 neçə belə mahpusdur. Biz bilmirik şahidlər kimdir. İndi bunlar özləri yüzüb qoşurlar ki, şahidlər var, nə bilim nə var. Bu adam, mən yenə də deyirəm də, özümə inandığım kimi ona da inanıram ki, bu adam təmiz adamdır. Yəni bunun dövlətə qarşı bir qram bunun zərəri yoxdur. Bu, heç kimlə də bunun bir şey olmaz. Bu, 2 ildən bir gəlib Azərbaycana, öz ailəsinə dəyib, onun aqrabasına dəyib, çıxıb gedibdi. Yəni vəziyyət bu yerdədir də. İndi bu gün də gəlmişik bura, gözləyirik. Görək bu məhkəmənin qərarı nədir? Qapalı şəraitdə keçirilir. Biz içəri girmişdik, bizi oradan çıxartdılar. Dedilər ki, məhkəmə qapalı keçiriləcək. İndi biz də bunun rəyini gözləyirik. Mən inanıram, ümid varam ki, Azərbaycan Demokratik Respublikası humanitar bir respublikadır. O bu işlərə dəqiq, müsbət rəy verəcək inşallah. Onlar o DTX, o səs mesajları, onlar hamısı savadsız elə bil ki, bir montaj ediblər də. Onlar düzüb qoşublar. Güya ki, bu belə bu sözləri məsələn düzüb qoşub, ya kiməsə bu İrana, ya harasa bu göndərilmiş. Onlar hamısı uydurmadı, yalandır. Biz isə onların heç birisinə inanmırıq. Onlar özləri onu düzüb qoşmuşlar, onu da yaymışlar ki, gör ki, bu belə bir iş görüb, amma fakt belə bir iş yoxdur. Əgər olsaydı, yenə də deyirəm, bu çoxdan önce bu məsələ həll olunmuşdur, ona iş kəsmişlər, onun heç bir günahı yoxdur. Bunlar hamısı, yenə də deyirəm, bu DTX bu öz çirkin əməllərindən əl çəkmir də, camada böhtan atmaqda, kiməsə şərləməklə, o elə deyil axı. Deyək ki, bu heç olmasa Allahın qarşısına bunlar cavab verməlidirlər. O, onlar heç olmasa öz axırını fikirləşməlidirlər ki, biz bu gün kiməsə bu yalanı böhtanı atırıqsa, sabah onların qabağına da həmin yalanlar, böhtanlar çıxa bilər. Vəkil Akif Əliyev fərdi qaydada fəaliyyət göstərən vəkiləm. Yəni, eyni zamanda hazırki cinayət işi üzrə Mir Hafiz Cəfərzadənin müdafiəçisi. Hazırda birinci məhkəmə iclası keçirildi. Prokuror dövlət iddiamçısı iddiamı oxudu. Mir Hafiz Cəfərzadə də izahat verməyə başladı. Yəni, izahatın bir qismini verdi, tam çıxışını başa çatdırmadı. Qaldı gələn məhkəmə iclasına ayın oktyabrın 3-ünü. Yəni ki, bunu ümumilikdə bunu demək olar ki, məhkəmə iclasının qapalı keçirilməsi barədə qərar qəbul olundu. Ümumiyyətlə, bu maddə ilə verilən ittihama görə məhkəmə iclası qapalı keçirilir. Yəni ki, dövlətə xəyanət kimi maddə ağır cinayət hesab olunduğuna görə, sizlə 274-ə görə. Bu cür proseslər həmişə qapalı keçirilir adətən. İndi verilən iddiamı qəbul eləmədi, tamamilə qəbul eləmədi, özünü təqsirli hesab eləmədi Mir Hafiz Cəfərzadə və hazır ki, yəni o öz avtobioqrafiyasından, Bakıda fəaliyyətindən, Rusiyada yaşamağı barədə məlumat verdi. Yəni, öz biznesi barədə, şəxsi həyatı ilə bağlı bəzi məlumatlar verdi. İndi hazırda yəni, ittihamla bağlı artıq öz mövqeyini yəqin ki, gələcək məhkəmə prosesində bildirəcək.